Salam, kanal 13 efirində mən Lamiyə Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Baş Naziri və Rusiya Federasiyasının Prezidentinin imzaladığı 3 tərəfli bəyanata əsasən Azərbaycan ordusunun bölmələri bugün, noyabrın 20-sində Ağdam rayonuna daxil oldu. 27 ildən sonra bugün ilk dəfə Ağdamda namaz qılındı. RT-nin müxbiri Murad Qazıyev həmin görüntüləri lentə alıb. Kadrlarda azərbaycanlı hərbiçilərin namaz qılmaq üçün yerə xallı sərdikləri görünür. Növbəti kadrda Ruhaninin Quranın Qədr surəsi oxunduğu əks olunur. Qeyd edək ki, surədə bugünün, yəni Qədr gecəsinin 1000 aydan daha xeyirli olduğu bildirilir. Allahıma həmd olsun, bu günləri göstərdiyi üçün şükürlər olsun, həmd olsun, ya Rəbbi, şükür. Şükür, şükür, həmd olsun, həmd olsun, həmd olsun. Ya Rəbbi, şükür, şükür və həmd ancaq ona aiddir. Bu günləri bizə göstərdi, ya Rəbbi, şükür, ya Rəbbi, şükür. Allahıma şükürlər olsun, şükürlər olsun Allahıma. Azərbaycan Respublikasının Vətən Müharibəsi Qəhrəmanı adı təsdiq ediləcək. Azərbaycan Respublikasının Vətən Müharibəsi Qəhrəmanı Azərbaycan Respublikasının ən ali fərqlənmə dərəcəsidir. Bu, Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılıb. Azərbaycan Respublikasının Vətən Müharibəsi Qəhrəmanı adının təsis edilməsi haqda qanun layihəsində əksini tapan Azərbaycan Respublikasının Vətən Müharibəsi Qəhrəmanı adı haqda əsasnamədə qeyd olunub. Əsasnaməyə görə Vətən Müharibəsi Qəhrəmanı adı Azərbaycan Respublikasının işğal olunmuş ərazilərinin azad olunması zamanı düşmənin əlverişli ərazilərdə yerləşməsinə və inadlı müqavimətinə baxmayaraq düşmən qüvvələrinin tam məğlub edilməsi üzrə qarşıya qoyulmuş döyüş tapşırıqlarına və Azərbaycan Respublikasının dövlət sərhədinin bərpa edilməsi üzrə döyüş əməliyyatlarına yüksək peşəkarlıqla rəhbərlik edilməsinə, həmçinin döyüş əməliyyatlarında göstərdiyi şəxsi qəhrəmanlığa görə verilir. Vətən müharibəsi qəhrəmanı müvafiq icra hakimiyyəti orqanlarının müəyyən etdiyi orqan tərəfindən onun öz təşəbbüsü ilə və ya müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən irəli sürülmüş vəsadətlərə əsasən verilir. Vətən müharibəsində qələbə münasibəti ilə Azərbaycan Respublikasının hansı ordenlər və medallar təsis edəcəyi də məlum olub. Layihəyə əsasən Vətən müharibəsində qələbə münasibəti ilə Zəfər və Qarabağ ordenləri təsis olunacaq. Eyni zamanda Vətən müharibəsi qəhrəmanı, cəsur döyüşçü, döyüşdə fərqlənməyə görə, su qovuşanın azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Zəngilanın, Qubadlının, Şuşanın, Kəlbəcərin, Ağdamın, Laçının azad olunmasına görə, Vətən müharibəsi iştirakçısı və Vətən müharibəsində arxa cəbhədə xidmətlərinə görə medallar təsis olunacaq. Təhsil Nazirliyi Qarabağ qələbəsinin tədrisdə əks olunması ilə bağlı fəaliyyət planını təsdiq edib. Fəaliyyət planı 9 əsas istiqaməti əhatə edir. Planda Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyevin Vətən müharibəsi dövründə Azərbaycan dövlətinin şanlı qələbəyə aparan daxili və xarici siyasəti barədə ətraflı məlumatların verilməsi, Azərbaycan ordusunun Vətən müharibəsində zəfəri yürüşü və dünya hərb tarixində açdığı yeni səhifə ilə bağlı məlumatların bütün fənlərin məzmununa uyğun şəkildə inteqrasiyasının təmin olunması əks olunur. Fəaliyyət planında Qarabağ və işğaldan azad olunmuş digər bölgələrin tarixi və coğrafiyası, flora və faunası, mədəni abidələri, dini iqamətgahları, adət-ənənələri, şifahi xalq yaradıcılığı, tanınmış şəxsləri və s. barədə məlumatların dərslərə inteqrasiyası, müxtəlif layihə və tədbirlərin təşkili, vətəndaşlıq mövqeyinin formalaşmasında mənəvi və fiziki
sağlamlıq amininin əhəmiyyətinin təbliği əsas yer alır. Həmçinin çağırışa gedərki hazırlıq fənninin tədrisində şagirdlərin hərbi vətənpərvərlik tərbiyəsinin gücləndirilməsi, şagirdlərin hərbi idman oyunlarında fəal iştirakının təşviqi, bu oyunlarda hər bir məktəbin öz komandası ilə təmsil olunması şagirdlərin ordu sıralarında xidmətə mənəvi psixoloji cəhətdən hazırlanmasını təmin etmək məqsədi ilə ərazidəki hərbi hissələrlə əlaqələri möhkəmləndirilməsi, əskər və zabitlərlə görüşlərin təşkili də bu istiqamətlər sırasındadır. Plan əsasən Vətən müharibəsi şəhidlərinin anım günləri keçiriləcək, onların həyat və mübarizə yolunu əks etdirən video bültenlər hazırlanacaq. Bundan əlavə, dərs vaxtı Dili dərs layihəsi çərçivəsində vətən müharibəsinə, Azərbaycan ordusunun şanlı qələbəsinə həsr edilmiş dərslər, video çarxlar hazırlanması və telekanallarda yayımlanması da nəzərdə tutulur. İctimai-siyasi təşkilatların rəhbərləri Sülhəddin Əkbər, Sərdar Cəlaloğlu, Quba Dibadoğlu, Pənav Hüseyin, Anar Əsədli, Əli İnsanov, Aydın Şükür İlyas Abdullayev və İlham İsmail, Prezident İlham Əliyevə və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana müraciət ünvanlayıb. Müraciətdə 44 günlük 2-ci Qarabağ müharibəsi dövründə Azərbaycan ordusunun düşmənə qarşı döyüşlərdə göstərdiyi fiziki və taktiki hazırlıq səviyyəsinin eyni zamanda texniki və digər təminatlarının yüksək səviyyədə olmasından məmnunluq bildirilib. Eyni zamanda Türkiyə Prezidentinin bütün təzyiqlərə baxmayaraq Azərbaycanın öz ərazi bütövlüyünün bərpası istiqamətində düşmənlə savaşda göstərdiyi siyasi, mənəvi, diplomatik, logistik dəstəyinə görə təşəkkür edilib. Müraciəti hazırlayan təşkilat rəhbərləri Rusiya tərəfinin bölgədə müzakirə və məsləhətləşmələri birbaşa olaraq Qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti ilə aparılmasından və Azərbaycanın ərazi bütövlüyü prinsipinə Dağlıq Qarabağda suveren hüquqlarının təmin olunmasına əməl olunmamasından narahat olduqlarını bildiriblər. Onlar həmçinin sülhməramlı kontingentin ötən qısa müddətdəki qüsurlu fəaliyyətini Azərbaycan ictimaiyyətində Rusiyanın strateji müttəfiqi olan Ermənistanın bölgədəki hərbi siyasi mənafeyləri ilə uzlaşdığı qənaiyyəti yaratdığına və atəşkəslə bağlı bəyanatı imza atmış qarşı tərəflərin regionda yenidən hərbi durumun gərginləşməsində maraqlı olduqları fikrinin yaranmasına səbəb olduğunu bildiriblər. Bu səbəbdə müraciəti imzalayan ictimai-siyasi xadimlər və partiya rəhbərləri təklif ediblər ki, Azərbaycanın təhlükəsizliyinin bütövlüyünün və Dağlıq Qarabağda suveren hüquqlarının təmin edilməsi məqsədi ilə iki qardaş ölkə arasında hərbi müttəfiqlik münasibətlərinin qurulması istiqamətində təxirə salınmaz və təcili addımlar atılsın. Ermənistan Prezidenti Armen Sarkisyan istifa vermiş Müdafiə Naziri David Tonayanın yerinə yeni təyinat haqda fərman imzaladı. Fərmana əsasən Vaqarşak Arturyan Ermənistanın yeni Müdafiə Naziri təyin edilib. Digər fərmana əsasən Ermənistanın Fövqəladə Hallar Naziri və Əmək və Sosial İşlər Nazirinin yerinə də yeni təyinatlar olub. Belə ki, Fövqəladə Hallar Naziri vəzifəsini Andranik Piloyan, Əmək və Sosial İşlər Naziri vəzifəsini isə Mesro Arakelyan icra edəcək. Avropa İttifaqının yeni hərbi doktrinası, Avropa İttifaqının strategik kompası hazırlanır. Bu barədə Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell Twitterdə məlumat yayıb. Bugün Avropa İttifaqına üzv ölkələrinin müdafiə nazirləri Avropa İttifaqının daha necə güclü təhlükəsizlik təminatçısı ola biləcəyini müzakirə edirlər. Strategik kompas bu məqsədə çatmaq üçün əsas elementdir deyə Josep Borrell öz Twitter hesabında yazıb. Fransanın Mərakeşdəki baş konsulu Denny Fransua səhər saatlarında Tanjer şəhərində tək yaşadığı mənzilində intihar edib. Bu barədə Fransanın Rabatda yerləşən səfirliyinin Facebook səhifəsində məlumat yayılıb. 55 yaşlı konsulun ölüm səbəbi barədə məlumat verilməyib. Moldovanın yeni prezidenti Maya Sandu Rusiya sülhməramlılarının ölkə ərazisindən çıxarılmasını tələb edib. Moldova prezidenti bu fikirləri
Dnestriyanı bölgədəki münaqişənin həlli ilə bağlı danışarkən səsləndirib Maya Sandu, əlavə edib ki, münaqişənin həlli Rusiya qoşunlarının bölgədən çıxmasından keçir. Qeyd edək ki, 90-cı illərdən postsovet məkanında alovlanan konfliktlərdən biri də Moldovadakı Dnestriyanı münaqişədir. Həmin illərdə münaqişənin hərbi hissəsi aktiv fazaya keçəndən bəri əraziyə Rusiya sülh məramları yerləşdirilib. Lakin bu illər ərzində sülh missiyası yekunlaşmayıb və münaqişə sonlanmayıb. Hazırda regiona tanınmış Pridnestrovya Respublikası adlı separatçı qurum nəzarət edir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.